Əməkdar artist Bəsti Sevdiyeva oğlu Ayxanı evləndirib. Prime Time xəbər verir ki, müğənni pandemiyaya görə övladının toyunu Rusiyada edib. Bu haqda Sevdiyeva Zaurla Günaydın proqramında deyib. Gülarə oğlumun öz seçimidir. Qız Rusiyada yaşayırdı. Pandemiya düşdü, gördüm ki, çox uzanır. Fikirləşdim ki, uşaqlar nə qədər telefonla danışacaq. 2 ildir münasibətləri var idi. Dedik, pandemiya nə vaxt bitəcək bilmirik. Ona görə də qərar verdik ki, Rusiyada toy edək. 10 günlük Moskvaya getdik. Hə, nişan, xınayaqda oldu. Sonra da qız toy etdik, gətirdik qızı evimizə. Hələ bizim toy olmayıb. Gülarə stomatoloq olduğunu söyləyib. Son xəbərləri Prime Time-ın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.